Yevlax rayonunda Vətən müharibəsi dövründə ermənilərin atdığı kasetli bomba qalığını partlaması fəciyəyə səbəb olub. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, hadisə rayonun Aran qəsəbəsində baş verib. Qəsəbə sakini, 1996-cı il təvəllüdlü İsmail Nikaylov qəsəbənin otlaq sahəsində qoyun otararkən ərazidəki şübhəli əşyaya toxunub. Nəticədə həmin əşya partlayıb və o aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Hadisə yerinə dərhal polis və prokurorluq orqanlarının əməkdaşları gələrək hadisə yerinə və meydə baxış keçirib. Məhkəmə tibb ekspertizası keçirilib. Faktla bağlı Yevlax rayon prokurorluğunda cinayət işi başlanılıb.